Hayatında her şey güzeldi. Hem de sənətində. Və mən Çox şükür. bilirəm ki, hər yerdə də müsahibələrinizdə də deyirsiniz ki, sizin həyatınızdakı ən gözəl varlıq sizin qızınız Əfşandır. Artıq oğlum da Artıq oradadır. oğlunuza mən hələ demədim, amma Hə, qızınız hə, əvvəl Əfşan. deyirdiniz, artıq oğlunuza deyirsiniz, qeyd edirsiniz. Neçə Mən yaş? əvvəllər elə Ayı, bilirdim ki, Əfşan 14 yaşı tamam 14, olacaq maşallah. dekabr ayında. Böyük Oğlanın isə qızlar. o, üçün içindədir. Üçüncüdür, maşallah. Mən əvvəllər elə bilirdim ki, məsələn, yox, o evladın yeri başqadır, bu başqadır, hamısı elə deyil, yox. Elə deyil. Yox, elə deyil. Barmaqlar sadəcə biri-birindən biraz uzun, biraz gödək olur. Doğrudan da yəni fərqli bir şeydir, fərqli bir... Deyirsən ki, yaxın, balaca bir ürəyə bir sevgi yerləşdirsən, bitər də. Amma görürsən, yox, 10 evladın olsa belə, baxır adamına. Yenə də baxır adamına. Mən öz şəxsim adına çıxış edirəm. Mən 10 evladım da olsa, 10 evladıma eyni cürə, Eyni. yəni belə zərrə qədər də olsun artıq əksik olmadan ürəyimdə yer taparam. Ancaq qız uşağını həmişə mən çox sevmişəm. Bu tək mənim ailəmdə deyil, məsələn. Bizdə ümumiyyətlə qızdan da biraz kəsasçılıqdır. Çaxaşıldı. Hə. Yəni, bax, məsələn, mən rusların, rus millətinin nəyini sevirəm, açıq deyim sizə. Hər millətin, bax, məsələn, ingilisin o mərdliyini Də. sevirəm, ki, qorxmazlığını sevirəm. Məsələn, bizə Almanın Taylandda Almanın dəqiqliyini dəqliyini sevirəm. Məsələn, bizə Taylandda dedilər ki, qaranlıq yerlərə getməyin. Mən biraz da çox duyğusal və düşünən adamam. Məsələn, biz qaranlıq yerə getdik ədalətlə. Dedim, əgər tezdən buradan çıxa deyirlər də, qaranlıq yerə getmək. Getdim, gördüm, iki dənə ingilis oturur. Balaca bir zəbi qalıfqada. İki dənə də motosiklet götürüblər, arendovat ediblər. Nə bilim, yanında bax, xanımlar da var, ona qaranlıqdır. Kim gəlib daldan onları da bıçaqlasa da xəbərlər olmaz. Mən getdim, oteldə oturdum, fikirləşdim. Biz oradan Nəyə qaçdıq. görə? Aha. Dedim, bunlar niyə dünyanı zəbi ediblər? Bu şeyləri görə. Bütün dünyanı zəbt ediblər bunlar. Yəni, bax, mən o şeyləri düşünən adamam da. Və indi bu çox uzağa getməyim bu şeylərdən. Yəni, ailənin haqqında da ailə ilə bir ailədən danışanda biraz yəni, qız, gəlim rusların o dediyim şeyə, unutmayayım sözümün əvvəlini, sonra gələcəm ailəyə. Ruslarda mən ən sevdiyim xasiyyətlərdən biri odur. Bəlkə də məni indi qınayacaqlar. Bəli. Qoy qınasınlar. Ana, mən o fəlsəfəyə girmişəm və özüm üçün ayırd eləmişəm onu ki, bunlar düz eləyirlər. Nə Məsələn, demək? qızlarda, ruslarda belədir. Oğlan evlənir, gedir, qız evlənir, Qalır. qalır. Yəni siz belə eləyəcəksiniz. Mən eləməyəcəm bunu, bilmirəm, Belə eləyəcəm. düşünürsünüz. Amma çox gözəldir. O, bizdə bir söz var el arasında, elə qız kəsiyi olar. Yəni, Bəli. qızın evdə, indi mən sizə sual edirəm, mənim əzizlərim. Qızınızın evdə qalmağı, sonra, nə olur, mən kürəkənimi götürəcəm, övməz olur. Bilirlər, Elə də öyle. Yəni, mən indi sual edirəm, qızın evdə olmağı, siz böyrünüzdə olmağı. Demirəm ki, qızı verirsiniz ki, yəni, amma necə, hansı rahatdır? Ya da gəlin olmağı. Məncə qızın olmağı Qızın da. olmağı, doğrudur. Gözəl fikirdir, Mən başlayın. Elə bir şey eləyə bilərdim. Qınamasalar, el qınağı olmasa, eləyərəm. Elin qınağı var. İndi mən oturub düşünürəm ki, mən nə edirəm? Ən azından Allah imkan versin, düz qapı bir qonşum eləyəcəm qızımı. Ay Allah. Ha, onun o kürəkənimin inşallah birincisi, Allah gözəl bir kürəkən versin. Amin. Doğrudur, bəxt, doğrudur. Varlı olmasın, dövlətli olmasın, ağıllı olsun, düşüncəli olsun, tərbiyəli olsun. Birinci budur. Mən bütün dostlarıma bunu arzulayıram. Yəni, əsas budur. Ondan ki, Allah eləsin, lap var dövləti də olsun. Olsa da, mən özüm bir ata kimi deyərəm, xahiş eləyərəm ki, ondan, o evlər sənin olsun, halal xoşun. Bu evdə də, demirəm, kvartan kimi özü hiss elə. Sizindir, sadəcə olaraq, əgər imkan varsa, gəlin burada yaşayın. Ya da, sən mənə bir evi al, evi yoxdur, mən gəlib sizin evin qabağında yaşayaram. Hə, görsəm, razılaşmır. Görsəm, razılaşmayacaq ki, yox, görsəm, çox imkanıdır, varlıdır, tək elə olsun. Deyirəm, onda düz qapı bir qonşunda mənə bir otağı al. Mən gəlim orada yaşayayım. Mən hər gün qızımla axşam bir yerdə otur. yəni, kövrəldim. Ağlayacaq indi. Hə, yəni, nə bilim, valla. Doğrudur, mənim belə... Evlat çox... Siz qeyd fərqləndirdiniz. Siz istəmədən, Vasiməli, fərqli oldu yenə də. Bax,
Bəlkə Əfşandan çox narahatsız yəqin. Yox, deyiləm, yox. Bəlkə, baxın, razılaşmadı bilə, nəyə gəyəcəksiniz? Yaxşı, kürəkən dedi ki, yox, mən başqa ölkəyə gedim. Bəlkə, yaxşı ailəsi oldu. Yəni, mən təklifdir, verdim sadəcə indi, hə. Amma bu yaxanlarda bir dənə toyda oldum. Toyda bəyin atası, gəlin atası bir yerdə edirlər toyu. İnanırsınız, mən toyun sonuna qədər, mən toyun sonuna qədər oxuya-oxuya ağlayırdım, o sözə dözə bilmirdim. Yəni, hər dəfə evdə mənə deyirlər ki, gəlib evdə danışmışam bunu, bacıma da danışdım. Danışaq, Zümrüt, elə sən də ağla, mən də ağlayım. Belə çox gözəl bir şeydir. İnşallah. Tək ağlamaqlarımız belə şeydən olsun. Bəli. Düşünürəm ki, biz davam eləməliyik. Amma məncə, siz də yaxşı olasınız, mən də yaxşı olaq. Gəlin bir gözəl imahına edin.